Abruxa gəlmişik, Qəbələnin ən ucqar kəndlərindən biridir. Siz gəlin köçəndə vurdular. Mənim mismarım orada idi, mənim mismarı çıxardı, bu yerinə öz gəlin mismarı vurdurmuşam. Bax, sənə bu qədər qəşən-qəşən xonçalar gəldi, amma bu xonçaların arasında bir dənə xonça çatmır. Sonra nə var? Ay, gözüm yaşar. Qeyri-adi atdı da, heç kəsdə olmayana.